Azərbaycan öz ərazisinə keçmiş iki Ermənistan vətəndaşını qarşı tərəfə təhvil verib. Unikal.org xəbər verir ki, bu barədə Ermənistanın Milli Təhlükəsizlik Xidmətinin mətbuatı məlumat yayıb. Məlumata görə, Azərbaycan tərəfi saat 23.45-də Ermənistan vətəndaşlarının qarşı tərəfə qaytarıb. Qeyd edək ki, sentyabrın 19-da Ermənistanın Milli Təhlükəsizlik Xidməti Kotayska əyalətinin Qasaq icmasının iki sakininin Azərbaycan ərazisinə keçməsi barədə məlumat yayıb. Qeyd edək ki, onlar 20 və 21 yaşlı gənclər olub.